İtiraz bizə yaraşır. Bütün növbə. Məndir və onun maviinin kabineto tərəfdədir. Siz də tərəfə keçmək imkanınız yoxdur. Oğlu bilir. Aləminə qaça bilər. Kəniz qaçıla bilər. Kəniz firması Azad qəzetinin satılmış nüsxələrinin pulunu ödəmir. E, yalnız çox çiçiyli ödemələr olub Nə, nəticədə qəsit e, firmasının bu günə qədər Azad qəzetinə borcu 45 min manata çatır bu vaxta qədər göstərdiyimiz səylər, bu vaxta qədər keçirdiyimiz etiraz aksiyaları, bu vaxta qədər olan müraciətlərimiz, e, saysız hesabsız görüşlərimiz, xüsusən də e, e, deməli Qasid firmasının rəhbərlə görüşlərimiz vaxta keçmiş sürət nəticə verməyib. Bu tendensiya açıq-aşkərə ona doğru gedir ki, Qasid vaxtı e, ki e, Azadlıq qəzetinə olan borcunu ödəməkdən imtina edir. Nə qədər davam edə bilər? Artıq bir ildən çoxdur ki biz buraya dəfələrlə gəlirik və klubumuzu tələb edirik və bu problem həll olunmur, əksinə artır. Siz bilirsiniz ki, ümiyyətlə Azərbaycanda qəzet yayımının satışının qabağı belə ciddi şəkildə alınır. Şəhərdə şu, deməli köşklər, köşklər daim yığışdırılır, sıxışdırılır bu öz yerində. Azərbaycanın 4000-dən çox kəndi var. Heç bir kəndində qəzet köşkü yoxdur və Azərbaycan əhalisinin 50 faizi, təxminən 50 faizi ümumiyyətlə istəsə də qəzet ala bilmir. Amma bu halda da az köşklərlə belə bizim satdığımız qəzetlərin pulunu da ala bilmirik. Bu qəzetimizi və bizim fəaliyyətimizi boğmaq məqsədi daşıyır. Hər kəs kəsənin burada olmasından çıxarıb ya o kaydı da kaydı. Bu şunlar işler kirletecekti bizde. O meşguldü. də işçilərin müəyyən miqdarlarda sayı var idi. Bunları biz də yavaş-yavaş ixtisar elədik. Bunlar ixtisar oldu. İndi müəyyən bir etapda diyanıqdı. Diyan. Bizim Azadlıq qəzetinə borcumuz çox böyükdü. Ondan 20 minni Azərbaycan dövləti adına ödədik. Məxfur etmişdiz yaddınızsa da. razlaşmaya. Cəl ə razlaşmaya görə Azərbaycan dövlətinə biz o borcu ödədik. Eyni zamanda bir hissəsini sizə verdik. Ama buna bakmayarak bugün Azadlık gazetinde bizim 39.196 mana satılan gazetelerden borcumuz var. Bu riayettir. Biz, biz ona göre Ne vakti olur ödeyebilirsiniz? Şimdi bunlar o, o, da var mı? Ben de Ben yalan ne size diyeyim ki sabah ben size 10 bin pul ödeyeceğim bu yalan sebeple. Bu demek o tabii ki biz Ödəyəcəksən pula. Məni azadlığın haqlı tələbinə, qanunun tələblərinə uyğun qərar çıxaracağı ilə bağlı məndə çox böyük şübhələr var. Çünki Azadlıq qəzetinə e, zərbə vurmaq məsələsinə görə də Azərbaycan məhkəmə sistemi çox operativ işləyir. Dərhalda qərarlar qəbul olunur və icra olunur. Amma bütünlərə baxmayaraq biz məcburuq ki, artıq məhkəməyə müraciət eləməyə. Çünki firmandır.